Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzi, Xırdalanın ən elit binası olan Grand Martin binasında tam əşyalı formada satılan bir mənzil çəkib təqdim edirik. Görünən bütün əşyalar hamısı qiymətə daxil. Təqdimata başlamışıq mənzilimizin qonaq otağından. Belə bir geniş qonaq otağı var. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Ümumi sahə mənzildə 85 kvadratdır. Qonaq otağını bir daha təqdim edim sizlərə. Belə bir geniş səliqəli qonaq otağı var. Döşəmə parket, şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Burada bir yataq otağıdır. Bu yataq otağı da kifayət qədər genişdir. Hər otaqda özündə ayrıca kondisioneri var. Bina tam yaşayışlı binadır. Qazı, suyu, işığı fasiləsizdir. Sürətli 2 lift, yeraltı qaraj, 24 saat mühafizə. Əsas giriş qapısı burada. İkinci yataq otağı, balaca yataq otağıdır. Tam əşyalı formada satılır. Belə bir geniş dəhlizi var. Burada belə bir şkaf da yığılıb. Şəxsi istifadə üçün təmir olunub. Evdə, mənzilimizdə çox az müddətdə yaşayış olunub. Burada isə sanitar qovşaq hazır vəziyyətdə. Burada isə mənzilimizin mətbəxidir. Belə bir geniş mətbəx var. Mətbəxdən mənzilimizin balkonuna çıxışdır. Xırdalan şəhərin tam mərkəzi. Balkonu görürsüz. Kombi aparat və aksesuarlar orada quraşdırılıb. 16 mərtəbəli yeni tikili binanın 13-cü mərtəbəsində yerləşir. Qiyməti açıqlama bölməsində qeyd olunacaq. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.